Amerika'ya riyaldan baxırsınız. Yeni il Amerika Birleşmiş Ştatlarında qeyd olunan məşhur bayramlardan biridir. Belə ki, yeni ili qeyd etmək üçün hər il milyonlarla insan Amerika Birleşmiş Ştatlarının müxtəlif şəhərlərinə axışır. Onlardan ən çox məşhur olan Orlando, Los Angeles, Denver, Washington, Chicago və New York yeni ili qeyd etmək üçün ən çox turist qəbul edən şəhərlərdəndir. Hal-hazırda biz New York'dayız. New York'da Times meydanında insanlar 2024-cü ili qarşılamaq üçün hava işıqlı topunu, hava dolu işıqlı topun düşməsini gözləyirlər. Biz isə hal-hazırda indi New York'da Rockville meydanındayıq. Yeni ili qarşılamaq üçün dünyanın bir çox ölkələrindən də milyonlarla insan məhz buraya bu gözəlliyi görmək üçün, seyr etmək üçün toplaşıblar. Yeni iliniz mübarək. Real TV'nin Amerika bürosu Nadirə Məmmədova.